Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamı ilə Azərbaycan mədəniyyətinin inkişafındakı xidmətlərinə görə Şərəf Ordeni ilə təltif edilən, eyni zamanda mayın 28-də doğum gününü qeyd edən Firəngiz Əlizadə sevincini iki sahil tamaşaçıları ilə bölüşdü. Mən bizim respublikamızla bir gündə anadam olmuşam 28 mayda və doğrudan da gözəl bir gün oldu. Həm mənim ad günüm, həm Şərəf Ordeni, həm bütün bizim xalqımızın bayramı hamısı bir-birinə qarışdı, belə deyək. Və bundan başqa da gözəl bir festival keçirildi. Simfonik konsert oldu, mənim İntizar operam opera və balet teatrında göstərildi. Muğam mərkəzində də kamera musiqindən ibarət konsert keçirildi. Məni çox sevindirən odur ki, gənc musiqiçilər mənim musiqimi burada ifa etdilər. Və sonra da burada Bəstəkarlar İttifaqında böyük konferans, elmi konferans keçdi və orada çox belə müxtəlif mövzulara toxunuldu və gözəl belə mühazirələr oxundu. Bunlar hamısı mənim üçün çox belə böyük şərəfdir ki, bu mənim musiqimə böyük bir diqqət göstərilmişdi. Və təbii ki, möhtərəm cənab prezidentə mən çox minnətdaram ki, mənim zəhmətimi, mənim fəaliyyətimi belə yüksək qiymətləndirilib. Azərbaycan musiqi mədəniyyətini xarici ölkələrdə kifayət qədər tanıdan bəstəkar xanım qazandığı ilk uğurundan, ona təhsil aldığı illərdə dəstək olan müəllimləri ilə bağlı xatirələrini də dilə gətirdi. Bilirsiniz, artıq böyük bir həyat yaşanıb və o qədər konsertlər, o qədər səyahətlər olub ki, birisini, onların arasında birisini seçmək çox çətindir. Amma mən onu deyə bilərəm ki, artıq 70-ci illərdən mən çox belə geniş artıq fəaliyyət göstərirdim. Buna görə ki, mən konservatoriyanı iki fakültə üzrə bitirmişdim, həm piyanoçu kimi, həm də bəstəkar kimi və mən böyük bəstəkarımız Qaraqarayevin tələbəsi olmuşam və piyanoçu kimi artıq mən müasir musiqinin ifasında müəyyən bir, necə deyilir, məşhurluq qazanmışdım ki, bütün keçmiş Sovet İttifaqında müxtəlif şəhərlərdə mənim konsertlərim keçirilirdi və mənim diplom işim fortepiano və simfonik orkestr üçün konsert mənim ifamda müxtəlif şəhərlərdə ifa olunmuşdu. Yəni, bu diplom işi olduğuna görə biraz qeyri-adi bir faktdır. Sonra fəaliyyətim belə gətirdi ki, həm musiqi yazırdım, həm onu ifa edirdim. Sonra dirijorluğa da başladım. Misal üçün, Türkiyədə məni ora dəvət edəndə mən uzun illər, 7-8 il opera və balet teatrımda dirijor kimi də çalışdım və orada Mersin'də Opera və balet teatrı mənim yeni baletimlə açıldı və doğrudan da Amerikada, Almaniyada, Fransada kompakt disklərim çıxdı və bu musiqiçilər mənim musiqimə müraciət etdi və sevinici fakt odur ki, dünyada fəaliyyət göstərən ən məşhur musiqiçilər mənim musiqimə müraciət edirlər. Bu çox böyük bir şansdır. Ona görə ki, Rostropoviç kimi, Yo-Yo Ma kimi, Evelyn Glini ya da ki, Hillary Hahn kimi mega starlar mənim musiqimə müraciət edirlər və mənə musiqi sifariş edirlər. Son əsərlərimdən böyük belə əsər həm iri həcmli, həm də ki, 250 nəfər kimi bu əsərin ifasında musiqiçi iştirak edib. Bu, Amsterdamın Konsert Gebau konsert salonunda Nəsimi Pasion əsərimin premierası oldu. Çox təntənəli, çox möhtəşəm bir konsert oldu. Və burada bilirsiniz, bu il UNESCO səviyyəsində Nəsiminin, böyük Nəsiminin 600 Hələbdə, indi Aleppo deyirlər, Hələbdə onun dəfninə, deməli, edamına həsr olunan tədbirlər hər yerdə keçirildi. UNESCO-dan başlamış, UNESCO-da da biz çox gözəl tədbir keçirdik, Nəsimiyə həsr olmuş və Amsterdamda böyük bu oratoriya ifa olundu.
Baletim Mersin'də gedir. Hələ indi bu saat orada müşavir oldu, Türkiyənin müşaviri və onlar çox gözəl bilirlər ki, Mersin Opera və Balet Teatrı mənim boş beşik baletimlə başlayıb öz fəaliyyətinə. Çox işlər görmüşük İstanbulda. Misal üçün mənim silsilə açıq dərslə, ustad dərslərim olub və Ankara'da bir dövr mən konservatuarda yəni çalışmışam. Sonra 99-cu ildən mən 7-8 il Akademie der Künste Berlin'in dəvəti ilə Almanya'da yaşadım və 2007-ci ildə artıq Azərbaycana gəldim, qayıtdım belə deyək və Bəstəkarlar İttifaqının sədri oldum və o vaxtdan belə gərgin bir rejimdə burada çalışıram. Firəngiz xanım onun hər nailiyyətinə ürəkdən sevinən valideynlərini anaraq uşaqlıq illərinə qayıtdı. Atasının onun üçün Sankt-Peterburqdan gətirdiyi rayal arxasında keçirdiyi duyğuları həyatının ən yadda qalan anı adlandırdı. Mənim aləmdə sözün düzü musiqiçi olmayıb. Mənim atam injiner idi, anam evdar qadın. Amma musiqini çox sevirdilər və görəndə ki, 5-6 yaşında mən artıq musiqiyə çox böyük maraq göstərirəm. Mənim atam Sankt-Peterburqdan royal gətirdi və bu çox böyük hadisə idi. Ona görə ki, bizim üçün heç kimdə royal yox idi, bizim evimizdə royal var idi. Və mən də artıq o alətdən heç ayrılmadım. Bütün günü elə demək olar ki, onun arxasında otururdum, nəsə yazırdım, pozurdum. Və mənim çox gözəl müəllimlərim olub, valideynlərim həmişə məni konsertlərə aparıb. Mənim atam bəlkə Bakıda ən zəngin kitabxanası olan bir insandır, ziyalılardandır. Anam musiqini, muğamı çox sevirdi, həmişə Layladan başlamış, həmişə Zümzüməsini eşitmişik. Və beləliklə, demək olar ki, musiqi bütün həyat boyu bizi müşayiət edib. Biz 4 uşaq olmuşuq, 3 bacı, 1 qardaş və həmişə bizim evimizdə çox belə qanun qayda olub, hərə öz işi ilə məşğul olub, çox gözəl oxumuşuq. Heç vaxt bizə deməyiblər ki, oturun dərsini hazırlayın. Əksinə həmişə deyirlər, bəsdir, durun, biraz havaya çıxın. Biz belə uşaqlar idik və biz konservatoriya qəbul olunanda, misal üçün mən və kiçik bacım, biz musiqiçi olduq. Mənim atamın heç xəbəri yox idi, hansı instituta biz giririk, o qədər biz yəni, özümüzə güvənirdik, belə deyək. Nəhayət konservatoriyada onda Cövdət Hacıyev, bu il onun 100 illiyini biz keçiririk Cövdət Hacıyev, onda rektor idi. Çox gözəl mühit var idi. Təsəvvür edin ki, konservatoriyaya girirsiniz, bir tərəfdə Qara Qarayev oturub, bir tərəfdə Cövdət Hacıyev, Sultan Hacıbəyev, Niyazi, Fikrət Əmirov. Baxın, belə insanların arasında biz böyümüşük. Hətta mən çox belə erkən, cavan vaxtımda Bəstəkarlar İttifaqının katibi oldum və o katibliyidə Fikrət Əmirovun Cövdət Hacıyevlə mən birlikdə işləmişik. Yəni, bu həmkar olmuşuq, yəni müəllim olublar mənə sonra həmkar olmuşuq. Və bu gözəl münasibətlər, belə dəstək, maraq, çox belə ünsiyyət, yüksək səviyyəli dərslər, bizim gözəl mühazirələr, bunlar hamısı təbii ki, bizim üçün böyük önəm daşıyırdı və ona görə biz təhsilimizi demək olar ki, qızıl bir dövrdə almışıq və heç də təsadüfi deyil ki, artıq tələbəlik illərindən biz bizim qrupumuz belə deyək, artıq xaricdə olurduq, orada konsertlər verirdi, iştirak edirdi müxtəlif festivallarda, müasir musiqi festivallarında, Polşada, sonra İtaliyada və bunlar hamısı yəni mərhələ-mərhələ ona gətirdi ki, mən özümə çox güvənməyə başladım. Yəni, müxtəlif ölkələrdən sifarişlər almağa başladım və mənim musiqim artıq yəni, Amerikadan başlamış, Yaponiyaya qədər hər yerdə ifa olunmağa başladı. Bəstəkar Avropa ölkələrində klasik musiqi pərəstişkarları barədə söz açaraq, onların musiqiyə nə qədər dəyər verdiklərini dilə gətirdi. Auditoriya təbii ki, bilirsiniz, musiqi, klasik musiqinin vətəni İtaliya,
Almanya, Avstriya. Yəni bu üç Avropa ölkəsi doğrudan da klassik musiqidə çox önəmli belə necə deyirlər nailiyyətlərə imza atıblar və klassik bəstəkarlar demək olar ki, İtaliyadan, Almaniyadan və Avstriyadan gəlirlər. Və orada yaşamaq, o konsertlərə getmək, o festivallarda iştirak etmək mənim üçün çox böyük bir şərəf idi və çox maraqlıdır və bugünə qədər də mən hər yay, yəni fürsət olduqda orada festivallarda iştirak edirəm, gedirəm konsertlərə və o auditoriya çox fərqlidir. Heç vaxt orada bir cınqırıq eşitməzsiniz. Onlar konsertə gələndə hansı əsərlərə qulaq asacaqlar, onların hamısının əlində kitabçalar var, onlar bilirlər neçə hissə olacaq, harada əl çalmaq olar, harada əl çalmaq olmaz. O əsərin hətta neçə dəqiqə hər hissəsi davam edəcək, onu da bilirlər. Yəni, onlar çox sevirlər ki, getdiyi yerləri və əsərləri öncədən öyrənsinlər. Və orada çox gözəl bir ənənə var ki, konsertdən öncə, deməli, siz biraz tez gələ bilərsiniz və bir saat öncə, deməli, danışıq olur, geşbrex olar, deyirlər. Və, misal üçün, yeni bir əsər ifa olunacaq onun müəllifi ilə. Suallar verə bilərlər, danışa bilərlər, söhbət edə bilərlər və bir musiqi şünas mütləq bu aparıcı olur. Yəni, bu məlumatları verir, o bəstəkarla, ifaçı ilə, müğənni ilə o söhbəti aparır. Və beləliklə, insanlar, o auditoriya artıq o yeni əsərləri, bəlkə vaxt elə olur ki, misal üçün, qəliz əsərlərə, yeni əsərlərə, çox qeyri-adi üslubda yazılan əsərlərə artıq necə deyirlər, daxildən hazırlaşırlar və onları daha gözəl qavrayırlar. Və bu proses, bilirsiniz, orada çox düşünülmüş şəkildə keçir. Misal üçün, orada konsertdə iki klassik əsər ifa olunur ki, hamı onları artıq tanıyır və qabul edir və onların arasında bir qeyri-adi, müasir bir əsər salırlar ki, insan yorulmasın. Yəni, o əsəri gözləsin və onu qavramağa çalışsın. Amma, misal üçün, üç yeni əsər olanda o çox çətin olur onu qavramaq. Bunlar hamısı düşünülür, bunlar hamısı planlaşdırılır və mənim çox xoşuma gələn odur ki, onlarda abonement sistemi var. Yəni, sezon başlamamış sentyabr ayında artıq hamı bilir ki, bu sezon ərzində, yəni sentyabrdan iyuna qədər hansı konsertlərdə, harada olacaq, orada kim iştirak edir, hansı əsərləri siz qulaq asabilirsiniz, hansı yenidir, hansı kimin sifarişi ilə yazılıb, kim orada deməli dirijorluq edəcək, hansı gənclər orada iştirak edəcək, bunlar hamısı çox belə dəqiqliklə hamısı o kitabçalarda olur. Və sonra onların müəyyən hər konsert salonunun öz dinləyicisi var. O dinləyicilərə onlar internet vasitəsilə bu məlumatları bir daha göndərirlər, yadlarına salırlar. Bax, belə bir tarixdə belə bir konsert olacaq, unutmayın, gəlməyi unutmayın. Çox böyük iş aparılır və mən həmişə Almaniyada, Avstriyada, Fransada, İtaliyada bu sistemə, yəni valih oluram. Mən hər zaman zənn edirəm ki, Azərbaycanda da belə bir sistem olsa çox gözəl olar. Muğam, aşıq sənətini milli mənəvi sərvətimiz hesab edən Firəngiz xanım, Azərbaycan tamaşaçısının dinləyicisinin yüksək zövqə sahib olduğunu qeyd etdi. Bizim çox istedadlı, musiqi tərəfdə çox istedadlı xalqımız var. Elə muğam sənəti, aşıq sənəti çox yüksək səviyyəli musiqidir. Ona qulaq asan, saatlarca oturub muğama qulaq asan insan artıq çox mədəni bir insandır. Onun zövqü çox yüksək səviyyəlidir. Amma klasik musiqidə təbii ki, müəyyən işlər aparılmalıdır. Ona görə ki, heç vaxt unutmaq olmaz ki, Avropada klasik musiqi artıq
10 il, 100 illiklərlə inkişaf edib, bəstəkarlar öz adlarını neçə əsr bundan öncə yazıblar, amma bizim birinci peşəkar bəstəkarımız Üzeyir Hacıbəyli olub, dahi Üzeyir Hacıbəyli olub və onun ilk əsəri ki, imza atıb 1908-ci ildə Leyli və Məcnun muğam operası olub. Təbii ki, çox böyük fərq var. Amma buna baxmayaraq Azərbaycan musiqisi çox böyük inkişaf yolu keçib və Qara Qarayevin çox gözəl sözü var. O inkişaf ki, Avropa 100 illiklərlə onu fəthedib o yolu, Azərbaycanda biz 10 illiklərlə o yolu fəthetmişik. Ona görə ki, bizim biz musiqi təhsilimiz çox yüksək səviyyəli olur. Keçmiş SSR-də Rus musiqi təhsili bilirsiniz, dünyada ən birincidir və biz də o nəhəng Sovet İttifaqın tərkibində olduqda bizim konservatoriyamız bu sistemdə çalışır. Və indi də biz çalışırıq ki, bu sistem davam etsin və bizim gənclərimiz də bu gün də o yüksək təhsili ala bilsinlər. Əhval ruhiyyəmdən asılı olaraq dinlədiyim əsərlər çoxdur deyən Firəngiz xanım, sevdiyi bəstəkarların əsərləri ilə bağlı fikirlərini bizimlə bölüşdü. Bilirsiniz, zövqlər dəyişir. Təbii ki, gənclikdə başqa musiqi daha çox xoşuma gəlir indi. Amma elə bəstəkarlar var ki, hər bir vaxtda mənim üçün öz dəyərlərini itirmirlər. Misal üçün, Üzeyir Hacıbəyli kimi, elə onun Koroğlu operası olsun, Fikrət Əmirovun Sevil operası olsun, ya da ki, Leyli Məcnun olsun ki, bütün dünyada insanları valeh edir. Yaqan Sebastian Bach, Mozart, Beethoven, Brahms, bu bəstəkarları mən çox sevirəm. Son zamanlar Gustav Mahler çox belə qulaq asdığım bəstəkarlardandır. Müasir bəstəkarlardan Luigi Nona, ya da ki Arnold Schönberg, çox adlar çəkə bilərəm, amma bunun önəmi yoxdur. Önəmi odur ki, müxtəlif janrlarda, belə deyək, qədim musiqidə, romantizmdə, klasik musiqidə, müasir musiqidə ən gözəl nümayəndələri mövcuddur və biz təbii ki, onlara qulaq asmalıyıq, onları ifa etməliyik, dərk etməliyik və beləliklə inkişaf etməliyik. Firəngiz xanım söylədi ki, onun ən sevdiyi intellektual vərdişi kitab oxumaqdır. Mən Elçinin baş romanını oxudum. Çox böyük diqqətlə, mənə çox maraqlı idi. Mən həmişə saytlarda maraqlı romanlar və povestlər olursa dönə-dönə bunları oxuyuram. Hər gün mən mütləq bir şey oxumalıyam. Yəni, bu qəzetdə ola bilər, çox maraqlı məqalələr də ola bilər, mədəniyyət haqqında, bizim musiqimiz haqqında. Ona görə, bilirsiniz, o qədər müxtəlif məlumatlar daxil olur insanın daxilində ki, heç adam bilmir hansını desin. Çox oxuyuram və böyük romanlar da onların arasında var. Misal üçün, Markesin mən əsərlərini neçə dəfə oxumuşam, yenə də oxuyuram və həmişə həzz alıram ondan. Misal üçün, Tolstoy olsun, bu yaxınlarda Anna Karenina filmini göstərdi. Tezəldənən açdım o romanı ki, mənə bəzi səhnələr çox belə qeyri-adi. Mənə elə gəlir ki, onlar düz çəkilməyib. Yəni, belə olmama. Tezəldənən kitabı açdım, gördüm ki, mən haqlıyam. Doğrudan da bu faktlar düz deyil. Amma indi təbii ki, rejissor öz bildiyi kimi onları çəkə bilər. Ona görə mən həmişə əlimdə kitab olur, boş zamanım olsa, amma daha çox təbii ki, mən notalarla məşğul oluram vaxtım olanda kitabla. Qısa, lakin çox maraqlı keçən söhbətimiz zamanı müsahibim Bəstəkarlar İttifaqında görülən işlər və yeniliklər barədə məhz iki sahil tamaşaçılarını məlumatlandırdı.
Bu il bizim çox belə necə deyirlər gərgin oldu. Nə üçün ona görə ki çox yubiley tədbirləri oldu. Yeni kitabların təqdimatları oldu. Özdə bizdə silsilə konsertlər keçirir. Gənc musiqiçilər Azərbaycan bəstəkarlarının əsərlərini ifa edirlər. Bu silsilə konsert də artıq neçə ildir davam edir. Və indi hal-hazırda biz Şəkiyə getməyə hazırlaşırıq. Orada İpək Yolu artıq 8-ci beynəlxalq musiqi festivalı keçiriləcək. Onlarca müxtəlif ölkədən ansambullar, kollektivlər gələcəklər. Elə indi bu saat bizim görüşlərimiz oldu. Yəni Türkiyədən, İrandan, Gürcüstandan, sonra Macaristan, Polşa, yəni çox böyük İran, o qədər ölkələrdir ki, hamısını heç yadda saxlamaq mümkün deyil. Bunlar hamısı təşrif buyuracaqlar. Bundan başqa qədim alətlər ansamblının konserti olacaq. Aygün Səmədzadənin müəllif gecəsi keçiriləcək. Yəni Cövdət Hacıbın 100 illiyinə həsr olunan böyük konsert olacaq. Orada xor musiqisi, fortepiano üçün əsərləri. Yəni çox böyük belə bir proqram hazırlamışıq. İnşallah onların hamısını həyata keçirərik və sonra mənim yubileyimə həsr olunan Almaniyada festival keçirəcək, sonra Fransada və sentyabrda bilirsiniz biz ənənəvi olaraq musiqi günü keçirir və sonra Beynəlxalq Üzeyir Hacıbəyli festivalı başlayır. Və orada da bizim özümüzün Bəstəkarlar İttifaqının öz deməli necə deyirlər proqramı var. Biz həmişə elmi konferanslar keçiririk və burada həm Üzeyir Hacıbəyli, həm Müslüm Maqamayev, bilirsiniz onlar bir gündə anadan olur. Ona görə biz Müslüm Maqamayevi da heç vaxt unutmuruq və onlara həsr olunan konferanslar bizim gözəl konsert salonumuzda onların əsərlərindən ibarət konsertlər keçiriləcək və bir sıra bizim qonaqlarımız gələcək, bir sıra ölkələrdən onlar da bizim tədbirlərimizdə iştirak edirlər. Sonra yenə də bizim səyahətlərimiz var müxtəlif ölkələrə, amma indidən danışmaq istəmirəm, çox gözəl planlarımız var.